üçün. Ne istəyirsən, gələndə nə alım aşkım? Alaram, alaram, ha, qəşəng ol mənim üçün pişirərsən, yaxşı? Cəm, cəm, cəm. Ha, mən də. Yaxşı, yaxşı, sağ ol, sağ ol. Kimdən danışırdın? Kimdən alasın, sevgilimlə, aşkımlə. Əbəs, səndə nə oldu, sənə də gün kimi nişanın var idi, nə oldu, niyə ayrılmaz üçsüz? Bığa saqqala görə. Bığa saqqala görə, bığa saqqalda bir dənə gözündə şeydir, onu qıxdırırsan da, nə istəyir ki? Mən yox, onun bığına saqqalına görə.